Gecə qapım döyüldü. Görəsən kimdi gələn? Kimsən? Mən. Açdım qapını. Baxdım. Yox, tanımadım. Vahimədən qorxan körpələr kimi çəkildim addım. Bəlkə də işıq azdı. İllərin otayından gələn yorğun yolçunu belə adi işıqda tanımaq da olmazdı. Başını qaldıranda gözlərim bircə anlıq gözlərinə sataşdı. Elə bil kimsə birdən köhnə tanış kitabın səhifəsini açdı. Yenə qapandı kitab. İndi qoçaqsan buyur, min bir varaq içindən o bir səhifəni tap. Salam buyurun. Əynində nimdaş palto, başında bir nimdaş şal. Nə ipəkdir, nə də yun. Saçları ağ, illərlə bağlı sandıqda qalıb, şəfəqini itirmiş adicə gümüş kimi. Gözlər cüt qara ulduz, quyuya düşmüş kimi. İzin verin, mən asım. Yox, özüm asaram. Özü astı paltonu, sonra da aram otağa göz gəzdirdi. Birdən üzümə baxdı, dodaqları titrədi. Elə bil oyuncağı qırılmış uşaq kimi hıçqırıb için, indi ağlayacaqdı. Biraz keçdi, toxtadı, xəfif kövrək təbəssüm qondu dodaqlarına. Bu zaman xatiratın dolaşıq yollarında bir fanar yandı, söndü. Bir anlığa nə isə bu aydınlıq içindən mənə əziz göründü. İllər qanrıldı geri, xatirələr illərin ardından aşdı gəldi. Yaddaşımın yolunu gəzib dolaşdı gəldi. Qara saçlar, həzin qəmli baxışlar, bir də o saçların kölgəsində titrəyən, səni oxşayan, sənə sevgi dastanı deyən əllər, onun əlləri, bir uşaq kimi kövrək, o bədbəxtin əlləri. Tanıdınızmı? Dedim. Tanıdım. Bu sən idin. Onun dilbəri. Baxdım sənə, bilmirəm. Bir saat ya da bir an, həyəcanla, heyran. Səsimizi eşitdi, tez gəldi şairə də. Görəndə səni birdən yerində dondu qaldı. Sonra da qollarını sınıq bir budaq kimi sənin boynuna saldı. Üzünü tutdu yana, bütün vücudu əsdi. Sən də qoşuldun ona. Elə bil göz yaşları sözün yolunu kəsdi. Töküldü damla. Dərd nələr etmir adamla. Handan hana elə bil nitqi özünə gəldi. Xeyli baxdı gözünə. Xoş gördük dilbər, dedi. Axı o da, o sərt boranda, qarda, yollarına əbədi hicran kölgəsi düşmüş. O kədərli, qorxulu, ümidli uzaqlarda. Bizimlə həm sevincdir, həm kədər, həm söhbətdir. Gəl əzizim, dedi, gəl. Ömrün vəfası budur. Gəl, otur. Çöktü aralığa, dərin bir sükut, nəhayətsiz, zamansız bir sükut. Aciz bir düşmən kimi mərhəmətsiz, amansız bir sükut. Ah, bu sükutun dili yansın, yandırır bir köz kimi, yandırır. Bir nadan ağzından çıxan söz kimi. Əlimi oda tutub mən saxlaya bilərəm. Bir neçə an, çəkmərəm əlimi qızmar alovdan. Dişlərimi qıcıyaram. Nə qədər göynəsə yaram, nə qədər bərk ağrısa, yenə 1-2 saniyə qısıb nəfəsimi, çıxarmaram səsimi. Lakin belə sükuta nə tabım var, nə tavanım, nə qərarım. Elə bil ki, dil ötür, hər hüceyrəmdə göz açılmış yaralarım. Bir söz de, heç olmasa məni məzəmmət elə, danla, qurtar nigarançılıqdan, mərhəmət elə. Gözlərində nifrət görüm, gözlərində hiddət görüm. Dayanma belə məlul, ümidsiz yollara göz dikən kimi. Qəzəbini yığ, yumrula, bük ən acı, ən amansız sözlərə, at üstümə, bir daş kimi. Sanc bağrıma, tikan kimi, bir şillə kimi vur. At üstümə, qom, dəstə, ancaq bu sükutu kəs, bircə din. Yoxsa nadir hədiyyən bu yanıqlı sükutdur. Budur qəmli yollardan keçirib gətirdiyin. Susursan, onda mənə qulaq as. Qınama gəl, söhbətim dağınıq olsa biraz. Bakıya yenicə gəlmişdim, yenicə işə düzəlmişdim. Başımda kənd havası, bir də hər riyadan uzaq gənclik sevdası. Biz onunla tanış olduq bir yaz səhəri, gənc işçidə. Tez məhrəm oldu bir-birinə könlümüzün gözü də, qəlbimizin içi də. Masamın yanına gəldi, əlini uzatdı Mikail Müşfiq. Sonra əlavə etdi, qoçaqsan, qafiyə tapsan. Dedim, ağır olar bu yük.
uğundu getdi bu qəribə gözlənilməz qafiyəyə. Sonra yoldaşlarına qoşuldu getdi. Dostluğumuz belə başladı. Sonra da illər boyu bu dostluğu şeirin səsi, şeirin nəfəsi, şeirin duzu bərkitdi. Ayrılmadıq. Bahar oldu, qış oldu, gün oldu, yağış oldu. Qulaq as bacım, qulaq as. Qəmli söhbət gileysiz olmaz. Sinəmdə qövr edəndə qubar, dolu olanda ürək, deyib boşaldasan gərək. Tanışlığımız bir yaz səhəri oldu. Dedi ki, ömrümüz nurlu səhər olacaq. Nə bilək ki, baş alıb gedən illərdə elə günlər gələcək. Yediyimiz, içdiyimiz ağu zəhər olacaq. Cibimiz puldan azad, könlümüz qəmdən. Mən onun axıcı şeirindən həzz alardım, o mənim. Xalları bərkiməmiş nəğməmdən, o hamıdan sadə idi, hamıdan açıq ürək. Uşaq kimi inanan, yetim kimi kövrək. Dilində idi çox zaman acığı, qəzəbi, həm bədəndən zəif idi, həm də xeyli əsəbi. Gah görürdüm kəskin odlu sözü ilə rəqibini dağladı. Gah görürdüm bircə sözdən qısılıb, bir bucağa xısın-xısın ağladı. Hərdən qızıb bircə tikana görə bütün bağı söyərdi. Hərdən saxta bir gülüşə inanar, bədxahını öyərdi. Dosta sadiq, ülfəti yumşaq idi. Nə deyim, necə deyim, yaşlı bir uşaq idi. Tez-tez şeir oxumağa, görüşlərə gedərdik. Zavoda ya məktəbə, qəsəbəyə ya kəndə. Salon susub durardı, alovlu misraları o məclisə tökəndə. Oxutar, oxutar, səni kim unudar? İndi bu sözləri ona desək yeri var. Səni kim unudar? Gözlərini yumardı, belə şakəri vardı. Oxuyardı əzbərdən, bir kəlməsini çaşmadan. Heyran qalardı adam. Fikrim, hissim, xəyalım o qədər yüksəldi ki, mənə elə gəldi ki, bizlərdən əvvəl nə göy, nə yer, nə torpaq olmuş, nə ağac dallarında bir yaşıl yarpaq olmuş. Ahəng axıcı, sözlər aydın. Bəlkə o belə şair olmazdı. Bu xalq, bu torpaq, o yaşıl yarpaq, o aydın səhər, bir də sən, dilbər. Bir də sən olmasaydın, sevirdi onu məktəbli də, kəndli də, fəhlə də. Bugün olmuş kimi gözümün qabağındadır hələ də. Bir şeir gecəsi. O şeir oxuyandan sonra bir qoca səhnəyə qalxdı. Yanaşdı ona, gözlərinə xeyli baxdı. Sonra bastı bağrına onu, dedi sağ ol bala. Əlinin dalıyla sildi sevincdən yaşaran gözlərini. Təkrar etdi onun sözlərini. Oxutar, oxutar, səni kim unudar? Yadımdadır, pəncərəsi döşəmədən bircə qarış yuxarı bir otaq. Əl vuranda qulun kimi qışqırırdı qapıları. Divarları çopur-çopur. Küçədə yüyürsələr, suvağı parça-parça qopurdu. Qapısı qara cəftəli, oturardıq otaqda. O dəli, mən dəli. Bəzən də ta sübhə kimi şeir oxuyardıq, məzəli-məzəli. O dəli, mən dəli. Ruzumuz yaxşı gündə bir parça dağlı çörəyi, bir tikə xaçbulaq ətirli Gəncə pendiri. Çəkməmizdə bağ yerinə adi zibə kəndiri. Mən deyirdim, o deyirdi. Füzuli, Nədim, Puşkin, Bayron, Sabir, Natəvan, başımızın üstündə qapaz kimi sallanmış tavan. Çay kəmşirin, çörək yavan, kağızlar qom-qom, top-top, gözlərimiz zilli varaqlara, miz üstündə. Lermontov, Demon, Tamara, bir də Ruhullah, qrex günah, qreşni günahkar, sonum güruh, duxruh, dil açıb türkcə danışdıqca iblis. Uşaq kimi əl çalır, atılıb düşürdük biz. Bir axşamüstü vədələşdik, ayrıldıq, sabah gəldi, o gəlmədi. Xilaf çıxdım o vədəyə. Fincandakı çaydan burula-burula qalxan buxar kəsildi. O gəlmədi. Pəncərədən düşən işıq divardan endi döşəməyə. O gəlmədi. Sinəmdə ürək başladı üşüməyə. O gəlmədi. Fikirlərim pırtlaşdı. Oldu düyün-düyün. O gəlmədi. Gözlərim qapıda qaldı. Gözlədim bütün gün. O gəlmədi. Qaranlıqda qərq oldu qəlbimdəki ümid, giley, intizar, o gəlmədi. Evinizə getmədim, buna nə ehtiyac var? Gecə yoxa çıxanları gündüz kim axtarırdı? O gəlmədi, demək gələ bilmədi. Bunu anlamaq çətin deyildi. Neçə-neçə ananın bir gecədə düz qaməti əyildi. Gedənlərin neçəsi axşam evində yatıb gecə getdi. Gedənlər bilir, gedən gedəndə necə getdi. Bircə anda yoldaşdan dönüb vətəndaş oldular. Cavanlar vardı ki, qaynar suya düşmüş, çiçək kimi soldular. Qocalardan nə deyim? Əydilər, əyim-əyim.